Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Quliyev Ələkbər Akifoğlu 1979-cu ildə Bakıda doğulub. Evin tək oğlu olub. İki bacısı olub və atasını çox erkən 42 yaşında itirib. Üz-üzə oturub çay içərkən atası yıxılır və dünyasını dəyişir. Sonradan bəlli olur ki, Akif kişi ürək çatışmamazlığından dünyasını dəyişib. Qulis az məşhur meyxanacı Ələkbər Yasamanlı haqqında maraqlı faktları təqdim edir. Ələkbərin əsli Bakının Saray kəndindəndir. Atası saraylı, anası isə neftçalarlıdır. Uşaqlıqda güləşə gedirmiş. İlk meyxanalarını da elə güləşdən çıxandan sonra yaşıdları ilə məşqdə və geyinib soyunma otağında deyib. Ona meyxananı atası Akif kişi sevdirib. Atası sürücü olsa da meyxanaya qəzələ marağı olub. Ələkbər atasının yaratdığı şərait və dəvətlə Nizami Rəmzinin meyxanalarına qulaq asıb. Güləş üzrə profesionallaşmağa başladığı bir vaxtda 20 yanvar hadisəsi baş verir və onların məşq etdikləri bina hərbi məqsədi ilə istifadə olunur. Bununla da Ələkbər Yasamanlının güləş karyerası demək olar ki, başlamamış sona çatır. Atasını erkən yaşında itirdiyindən tibb bacısı olan anası uşaqlara çətinliklə baxıb. Ələkbər 13 yaşından müxtəlif yerlərdə, o cümlədən meyvə dükanlarında işləyib. Sonra şəhərin abadlaşdırılması adı ilə həmin dükan da sökülüb. Öz sözləri ilə desək, meyxana onun qanının arasına girib. Olduqca çətin günlər yaşayan Ələkbər tanındıqdan sonra artıq meyxana sayəsində həm maddi, həm də ictimai uğurlar qazanmağa başlayıb. Ələkbər Yasamanlı evlidir. İki qızı, bir oğlu var. Onun həyatında dönüş yaradan hadisə 2001-ci ildə baş verib. ANES-in təşkil etdiyi Degəlsin layihəsinin ilk iştirakçılarından biri olan Ələkbər olduqca uğurlu çıxış edir və gəlib finala çıxır. Özü detallarını etiraf etməsə də həmin layihədə ona qarşı xeyli haqsızlıqlar olduğunu deyir. Bu ilin noyabr ayında meyxanaçının yaxın dostu, həmkarı Rəşad Dağlı Ələkbərin əmisi oğlunu bıçaqlayaraq qətlə yetirir. Xəbəri eşidən Ələkbərin halı pisləşir. Onu xəstəxanaya aparırlar. O hadisədən sonra Ələkbər mətbuata bu barədə heç bir açıqlama vermir.